Müdafiə Nazirliyində aşkarlanan maliyyə pozuntuları ilə bağlı daha bir hərbiçi həbs edilib. Həyata keçirilən əməliyyat tədbirlərinin davamı olaraq Hərbi Hava Qüvvələrinin maliyyə xidmətinin sabiq rəisi polkovnik Cəlal Qacımov da tutulub. Ona Cinayət Məcəlləsinin 313-cü vəzifə səlahatkarlığı, 179.4-cü mülkiyyəmə xüsusi ilə küllü miqdarda ziyan vurmaqla törədildikdə 341.2.1-ci vəzifə səlahiyyətlərini aşma Bir qrup şəxs tərəfindən törədildikdə və 341.2.3-cü vəzifə səlahiyyətlərini aşma, ağır nəticələrə səbəb olduqda maddələri ilə ittiham elan edilməklə barəsində məhkəmənin qərarı ilə 4 ay müddətinə həbs qəti imkan tədbiri seçilib. Hazırda istintaq tədbirləri davam etdirilir. Qeyd edək ki, bir neçə gün əvvəl Müdafiə Nazirliyində həyata keçirilən həbslərlə bağlı xəbər yaymışdıq. Belə ki, nazirlikdə qeydə alınan maliyyə pozuntuları ilə Maliyyə İdarəsinin rəisi Rafael Xəldov Ən sali hərbi istanenin maliyyə şöbəsinin rəisi Fəzailəliyev, quru qoşunlarının maliyyə idarəsinin rəisi Bayram Bayramov və maliyyə idarəsinin zabiti Əlizadə Vüsal Ədalət oğlu həbs ediliblər. Ümumi zərərin 10 milyon manattan çox olduğu bildirilir. Məğrur Salmanov müsahibətdə